Ermənistanın Rusiyadan Su-30 SM döyüş təyyarələrinin almağa hazırlaşması ilə bağlı müqavilənin detalları ortaya çıxıb. Rusiyanın Kommersant nəşri Su-30 SM-lərin Ermənistana verilməsi ilə bağlı müqavilənin Serj Sarkisyan hakimiyyəti dövründə imzalandığını yazıb. Müqavilə 2012-ci ildə imzalanıb. Müqaviləyə əsasən Su-30 SM-lər 2024-cü ilə qədər Ermənistanın hərbi hava qüvvələrinə veriləcəkdi, lakin maliyyə çətinliklərinə görə sifariş təxirə salındı. Rusiya müqaviləni Ermənistanın yeni hakimiyyəti ilə davam etdirmək niyyətindədir, deyə nəşr yazıb. Regnum agentliyi yazıb ki, təyyarələr yaxın 1-2 il ərzində Ermənistana veriləcək. Lakin Rosoboronexport'dan Kommersanta bildiriblər ki, təyyarələrin Ermənistana nə vaxt veriləcəyi hələlik məlum deyil. Rusiya aviasiya sənayesinin bir neçə top menejeri nəşrə bildirib ki, Ermənistan Su-30 SM-lərə 2010-cu ildə maraq göstərməyə başlayıb. 2012-ci ildə imzalanan müqaviləyə əsasən Ermənistana 12 Su-30 SM təyyarəsi veriləcəkdi. Maliyyə çətinliyinə görə sifarişin çatdırılması saxlanılsa da, İrəvan-Moskva arasında təyyarələrlə bağlı mütəmadi danışıqlar gedirdi. Nəşrin məlumatına görə, Ermənistanda hakimiyyət dəyişməsindən bir neçə ay öncə İrəvan təyyarələrlə bağlı yenidən Moskvaya müraciət edib. Ermənistan Müdafiə Nazirliyinin nümayəndələri ruslara bildirib ki, təyyarələrin alınması 2024-cü ilə qədər təxirə salınır. Ermənistanın yeni hakimiyyəti köhnə müqaviləyə əsasən təyyarələri almaq niyyətindədir. Rusiya isə müqavilənin mümkün qədər tez 2022-ci ilə qədər başa çatdırılmasını istəyir.